Moskva'da geçirilen AMC Fight Nights turnirinde iştirak edilen komandamız ve Vatana Gaydep dövüşçülerimiz havalimanında tentenerli şekilde karşılanıblar. Nariman hakikaten evvelden dediğim gibi Marif çok hakikaten ciddi hazırlaşmıştı. Vest salmasına ben onun heç vaxt onun bəhanəsini deməzdim niyə görə? Çünki o daha da sürətlənmiş, daha da yaxşı olmuşdu. Belə deyək, formada idi. Mən onun bütün döyüşlərinə baxsam, onu mən belə heç vaxt formada görməmişəm. Və siz gördünüz ki, o necə Nərimana o por verirdi. Yəni ki, başlıq da verirdi, prosto hansısa momentdə sındı. Bizim orada həm baleşiklərimiz artır, həm də bizim də kəmərlərimiz artır. Hər şey biz istədiyimiz kimi oldu. Çempionluq, necə deyim, statusumu orada qorudum. Yəni sübut elədim ki, yəni orada həmin çəki dərəcəsində çempion mənəm. Qeyd edək ki, yarışda Marif Pirayev ilə üz-üzə gələn idmançımız Nəriman Abbasov çempion kəmərinin sahibi olub. Bu qalibiyyətdən sonra ona bayraqdar ləqəbi verilib.